Qalxana bənzər vəzin həddinin artıq işləməsinin ən çox rast gəlinən səbəbi zəhərli düyünlü zobdur. Zob qanda qalxana bənzər vəz hormonlarının artması fonunda meydana gəlir. Həddindən artıq iştahaya baxmayaraq arıqlama, tərləmə, əllərdə titrəmə, ürək döyüntüsü, narahatlıq, yuxu rejiminin pozulması, bağırsaq hərəkətliliyinin artması, qan təzyiqinin artması, saç tökülməsi, bəzən qabarıq göz və göz bəbəklərinin qabağa çıxması, menstrual dövrün pozulması kimi əlamətlərlə özünü göstərir. Qalxana bənzər vəzin müalicəsində xəstəliyin növündən asılı olaraq cərrahi müalicə və ya dərman müalicəsi tətbiq oluna bilər. Mütəxəssislər bildirir ki, dərman zobun ağırlıq dərəcəsinə görə təyin olunur. Bəzi xəstələr olur ki, onlar ömürlərinin sonuna qədər dərman qəbul etməli olurlar. Yenə də bir daha vurğulayım ki, anamnezdən xəstənin müayinə nəticəsində aşkar olunan xəstəliyindən asılıdır. Əgər autoimmun, yəni Hashimoto deyilən bir xəstəliyimiz var, bu xəstəlik aşkar olunubsa, o zaman çox təəssüf ki, preparatı ömrünün sonuna qədər içmək ehtimalı çoxdur. Əgər yox, sadə bir hipotiriozdursa, yəni həmin müddət ərzində o dərman preparatlarını qəbul edir, daha sonra isə biz preparatları kəsə bilirik. Qalxana bənzər vəz xərçənginin diaqnozunda ən mühüm müayinə üsulu qalxana bənzər vəzin ultrasəs müayinəsidir. Əgər ultrasəsdə qalxana bənzər vəzin düyünləri aşkar edilərsə və düyün xərçəng üçün şübhəli xüsusiyyətlərə malikdirsə, incə iynə aspirasiyası biopsiyası aparılır. Tiroid incə iynə aspirasiya biopsiyası bütün dünyada tiroid xəstələrinin diaqnostikasında qızıl standart üsuludur. Biopsiya nəticəsində alınan nümunə qiymətləndirildikdə və qalxana bənzər vəzin xərçəngi şübhəsi varsa cərrahi yolla həmin vəzlər çıxarılmalıdır. Biz ona zob deməyək artıq, qalxana bənzər vəzin düyünləri deyək. Əgər UZI ultrasəs müayinəsi nəticəsində aşkar elədiyimiz düyün 1,9-2 cm-in üstündədirsə və yaxud da çox kiçik düyündür, lakin kalsinatlar orada biz ultrasəs müayinəsində müşahidə ediriksə, bu halda biz mütləq qalxana bənzər vəzi digər müayinələrə, yəni onkomarkerlərə və digər müayinə metodlarına, belə deyək, sintigrafiya filana müayinələrə yönləndirməliyik. Əgər orada onkoloji xərçəng kanser müşahidə olunursa, o halda yalnız əməliyyat labüddür, yəni qaçılmazdır, olunmalıdır. Qalxana bənzər vəz xərçənginin əsas müalicəsi bütün tiroid vəzin və ya təsirlənmiş hissənin cərrahi yola çıxarılmasıdır. Xəstəlik boyundakı limfa düyünlərinə yayılıbsa, onların da cərrahi yolla çıxarılması vacibdir. Əməliyyatdan sonra bəzi tiroid xərçəngi növləri radioaktiv yod terapiyası adlanan əlavə müalicə tələb edir. Bu müalicəyə ehtiyac barədə qərar patologiyanın nəticəsi və xəstəliyin təkrarlanma riski əsasında iştirak edən həkim tərəfindən qəbul edilir. Ümumiyyətlə, müalicədən əvvəl müəyyən müddət ərzində qalxana bənzər vəzin dərmanlarını dayandırmaq və xüsusi pəhriz saxlamaq lazımdır. Müalicə radiasiyanın ətrafa yayılma ehtimalına görə radiasiyaya davamlı mühitdə aparılır və müalicədən sonra ətrafdakı insanların təsirə məruz qalmaması üçün xəstə adətən izolyasiya olunur. Qalxana bənzər vəz əməliyyatından sonra həmin orqanizmin tiroid hormonu ehtiyacını ödəmək, həm də xəstəliyin təkrarlanmaması üçün ömür boyu oral tiroid hormonu terapiyası verilir. Bundan başqa, tiroid xərçənginin tətbiqində radioterapiya və kimyoterapiya kimi digər müalicələrə nadir hallarda ehtiyac duyulur. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər.